Sert olmaq adamı hörmətdən salar. Bir açsa yumuşaq ol imkanın varsa. Nə qədər ucalıb yüksəkdə olsan, əlsizə dayaq ol imkanın varsa. Otur el içində əhli hal kimi. Söz danış, sözlərin olsun bal kimi. Axsaqqalla danış, axsaqqal kimi. Uşaqla uşaq ol imkanın varsa. Alçalma dünyada dövlətə, vara. Heç kəs yığdığını aparmır cora. Bir bəxti nakama, taley kora. Sönməyən çıraq ol imkanın varsa. Bir açsa yumşaq ol imkanın varsa. Dünya mənim sənin deyil. Bizimki bir can işidir. Kim ucalar, kim alçalar bu çərxi zaman işidir. Hər nəyim var, azdır, çoxdur. Görərsən ki, bir gün yoxdur. Bax, kimin ki gözü toxdur, onun işi xan işidir. Kamil, var mı bilən kişi? Sona kimi bu gərdişi. İlahilik Allah işi. İnsanlıq insan işidir. Ulu Tanrı insanlığı qorusun. Dəyərli insanlar var olsunlar. İsmail qardaşım, Rəcəbov. Həmişə toylarda olasan, həmişə gözəl günlərdə olasan inşallah. Çox sağ ol, dəyərli qardaşım, Rüşü qardaşım. Ellərimizin, obalarımızın göz görən ən gözəl qirayət ustamız. Var ol, səninlə fəxr edirik. Hər birimiz. Təşəkkür edirəm qadanlarım. Ceyhun, Allah mübarək eləsin. Allah xoşbəxt eləsin. Hər zaman qapıva, elvə obuva, toya büsata yığılaq inşallah. Və bugünkü gündə bütün musiqçiləri salamlayıram. Sizlərin hər biriniz salamlayıram. Toylarda olasınız, büsatlarda olasınız. Ad bağıt çəksəm, valla xanəndələr, müğənnilər, aşıqlar çoxdur. Hər biriniz salamlayıram, var olun, toylarda olasınız. Rəvan qardaşım, Allah razı olsun. Hər zaman toylarda, büsatlarda görüşək. Səs rejissorların başda Səxavət Nəzərov olmaqla hər birinizi salamlayıram. Toylarda görüşək, var olun dostlar. Yeah.
sözüne karar var. Mana mana mana.